Gəncə şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis Şöbəsinin əməkdaşları hərəkətin təhlükəsizliyini təmin etmək məqsədi ilə monitorinq keçirilən zaman saxta dövlət qeydiyyat nömrə nişanı ilə idarə edilən Chevrolet markalı avtomobilin sürücüsü polis əməkdaşlarının qanuni tələbinə tabe olmayıb. Hadisə yerindən yayınan sahib Hüseynov saxlanılıb, barəsində protokol tərtib edilərək məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə o 15 sutka müddətinə inzibati qaydada həbs edilib. Biş, mən buradan çıxmamışım, mən çöldə maşın qaydasına saldırmışam. Plönkalarını söktürmüşük, öz nömrələrini taxmışıq maşın. Davam edəcək? Xeyr, xeyr. Bundan başqa monitoring zamanı VAZ markalı avtomobili dövlət qeydiyyat nişanı olmadan və konstruksiya dəyişikliyi edərək şəhər ərazisində avtoxuliqanlıq edən Səlim Əmirov da saxlanılıb və məhkəmənin qərarı ilə inzibati qaydada həbs edilib. Həmin şəxslər barəsində Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsasən protokol tərtib olunaraq baxılması üçün adiyyat üzrə məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə həmin sürücülərdən ikisi inzibati qaydada həbs olunub, digəri isə İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsasən cərimə edilib. Davam etdirilən tədbirlər nəticəsində daha bir VAZ markalı avtomobilin sürücüsünün qanunla qadağan edilməsinə baxmayaraq çoxvazlı səs siqnalından istifadə etməsi məlum olub. Məhkəmənin qərarı ilə səs siqnalı müsadirə edilib, sürücü isə 500 manat miqdarında cərimə edilib.